Yuxarı Qarabağ kanalında 64 yaşlı kişi boğulub. Hadisə kanalı Mingəçevir şəhər ərazisindən keçən hissəsində qeydə alınıb. 1956-cı il təvəllüdlü Afiq Hacıyev adı çəkilən kanalda batıb. Dərhal hadisə yerinə kiçik həcmli gəmiləri nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc axtarış qrupu cəlb olunub. 64 yaşlı kişinin meydi batdığı ərazidən çıxarılaraq aidiyyatı üzrə təhvil verilib.